Rüstəm Muradov Xankəndidə parad keçirəsi olmadı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qarabağdakı Rusiya sülh məramlı kontingentinin mayın 9-unda qələbə bayramı münasibətilə Xankəndidə parad keçirəcəyi haqda günlərdir yayılan xəbərlər özünü doğrultmayıb. Axaraz Virtualaz.org istinadən xəbər verir ki, Xankəndidə parad yox, bayram münasibətilə təntənəli toplantı miting olub. Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatında deyilir ki, 450-dən çox sülh məramlı Xankəndinin mərkəzi meydanında təntənəli mitingi toplaşıb və sülh məramlı qüvvələrin komandanı general-leytenant Rüstəm Muradov hərbçilər qarşısında çıxış edib. Qeyd edək ki, təntənəli tədbir zamanı orijinalı 1945-ci il mayın 1-də Reyxstag üzərində qaldırılan qələbə bayrağı meydana gətirilib. O cümlədən Rusiya Müdafiə Naziri Sergey Şoygunun sülh məramlılara bayram video təbriki nümayiş olunub. Mərasim zamanı 20-dən çox hərbi qulluqçu nümunəvi xidmətə görə mükafatlandırılıb. Daha sonra Rusiya Hava Kosmik Qüvvələrinin mahnı və rəqs ansamblının konserti olub. Türkiyə səfiri Azərbaycan xalqını təbrik etdi. Türkiyənin Azərbaycandakı səfiri Cahit Baxçı faşizm üzərində qələbənin 76-cı il dönümü ilə bağlı veteranları təbrik edib. Axaraz xəbər verir ki, bununla bağlı səfir Twitter hesabında təbrik mətni paylaşıb. Mətndə deyilir, Azərbaycan xalqının 9 may faşizm üzərində qazanılan qələbəni 76-cı il dönümü münasibəti ilə ürəkdən təbrik edir. Qardaş Azərbaycana sülh, əminamanlıq və xoş gələcək arzulayıram. İlham Əliyev Heydər Əliyevlə bağlı paylaşım etdi. Prezident İlham Əliyev ümummilli lideri Heydər Əliyevin anından olmasının 98-ci il dönümü münasibəti ilə Instagram səhifəsində paylaşım edib. Pravda az xəbər verir ki, Azərbaycan prezidenti Ulu Öndərin Qarabağ haqqında dediyi fikirlərdən sitat gətirib. Uşaqsız Qarabağ, Qarabağsız ümumiyyətlə Azərbaycan yoxdur. Paşinyan, türkilərlə düşmənçilik idarə edilməlidir. Türkilərlə düşmən münasibətlər idarə edilə bilən olmalıdır. Axaraz xəbər verir ki, bu sözləri Ermənistanın baş nazir səlahiyyətlərinin icraçısı Nikol Paşinyan Geqarqunik vilayətinin Martuni şəhərində vətəndaşlarla görüşündə deyib. Yenə düşmənçilik haqqında danışmaq istəyirəm. Bu məsələni kimin süni şəkildə qaldırdığını bilmirəm. Güya ki, sual uydururlar, biz türklərlə düşmənik ya yox? Əlbəttə ki, düşmənik və bu kiminsə bu haqda danışması ilə əlaqədar deyil. Bu düşmən münasibətlər idarə edilə bilən olmalıdır. İcazə verə bilməri ki, regional düşmənçilik idarə edilməz hala gəlsin deyə Paşinyan bildirib. Zöhrə Abdullayevadan üzücü xəbər. Əməkdar artist Zöhrə Abdullayeva yenidən xəstəxanaya yerləşdirilib. Müğənninin səhəti pisləşib. Oxu24.com xəbər verir ki, bu haqda aparıcı Hacı Nuran Hüseynov məlumat verib. O bildirib ki, Abdullayeva hazırda həkim nəzarətindədir. Qeyd edək ki, müğənni revmatizmdən əziyyət çəkirdi. O açıqlamasında yanlış müalicə olunduğu üçün ayaqlarının tutulduğunu demişdi. Xəstəliklə əlaqədar Abdullayeva 30 kg arıqlayıb. İfaçı bir müddət əvvəl də xəstəxanaya yerləşdirilmişdi. Müalicəsi bitdikdən sonra sənədçi evə buraxılmışdı. Eşək ləqəbli erməni oliqarx rusların dəstəyi ilə Xankəndinə gəldi. Çiçəklənən Ermənistan partiyasının lideri oliqarx Qaqiq Sarukyan Rusiya hərbçilərinin dəstəyi ilə Azərbaycan dövlət sərhədini pozaraq Laçın və Şuşadan keçməklə Xankəndinə gəlib. Yeni Sabah az xəbər verir ki, bu haqda erməni partiya rəhbəri özünün Facebook səhifəsində yazıb. Sarukyan Xankəndində separatçı terrorçu rejim törtöküntüsünün indiki rəhbəri Araik Arutyunyan keçmiş rəhbərlər Baku Sakyan və Arkadi Qukasyanla birgə 9 may tədbirlərinə qatılıb 2-ci Cahan Savaşının erməni veteranları ilə görüşüb. Araik ilə görüşdə Qarabağ klanı arasında eşek ləqəbi ilə tanınan Sarukyan yuxarı Qarabağdakı ermənilərin iqtisadi-sosial problemlərini müzakirə edib. Qeyd edək ki, bu erməni oliqarx Azərbaycanın qələbəsindən sonra Qarabağdan digər yerlərə və Ermənistana köçmüş soydaşlarının evli ərzaqla təmin olunması işinə fəal dəstək verir. Koçaryan Ermənistanın sabiq prezidentlərini hakimiyyətə qarşı mübarizəyə çağırdı. Ermənistanın keçmiş prezidenti Robert Koçaryan sabiq dövlət başçıları Levon Terpetrosyana və Serj Sarkisyana hakimiyyətə qarşı var qüvvə ilə mübarizə aparmağı təklif edib. Konkret az xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Mən birinci və üçüncü prezidentlərə bu hakimiyyətə qarşı mübarizə aparmağı, hər gün mübarizə aparmağı təklif edirəm və əgər mübarizə aparmaq niyyətindədirlərsə, deməli müvəffəqiyyətə nail olacaq. Bu, ümumi müvəffəqiyyət olacaq Koçaryan Ermənistan seçki blokunun nümayişində deyib. Koçaryanın sözlərinə görə bunun üçün vahid blokun formalaşması vacib deyil və o seçkilərə ayrı ittifaqla getməyə qərar verdi. Əgər onlar bütün qüvvələri ilə bu mübarizəyə daxil olsalar, bunu alqışlayacaq Koçaryan qeyd edib. Daha əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsi üçün istefa verir. O qeyd edib ki, seçki qabağı dövrdə hökumət başçısı vəzifələrinin icrasını davam etdirəcək. Paşinyan növbədən kənar parlament seçkilərinin iyunda keçiriləcəyini elan edib. İsveçrə nəşri İlham Əliyevin Şuşanı mədəniyyət paytaxtı elan etməsindən yazdı. İsveçrə Yayın Korporasiyası tərəfindən yaradılansı onlayn xəbər nəşrinin ispan dilində olan versiyasında Azərbaycan prezidenti Qarabağ şəhəri olan Şuşanı mədəniyyət paytaxtı elan edib adlı məqalə dərc edilib.
Konkret Az xəbər verir ki, məqalədə mayın 7-sində Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi olaraq Şuşanı ölkənin mədəni paytaxtı elan etdiyi diqqətə çatdırılır. Ermənistanla Qarabağ müharibəsində Azərbaycanın zəfər çaldığı qeyd olunur. İsveçrə nəşri yazır ki, Şuşa 28 il erməni işğalı altında olub və 2020-ci il noyabrın əvvəllərində Azərbaycan tərəfindən azad edilib. Bununla da Ermənistanla 44 günlük müharibənin bitməsi sürətləndirilib. Məqalədə məşhur Azərbaycan yazıçıları, rəssamları və musiqiçilərinin beşiyi olan Şuşanın tarixi və mədəni əhəmiyyəti barədə məlumat təqdim olunur. Sıfı 1908-ci ildə müsəlman dünyasında ilk Leyli və Məcnun operasını yazan Üzeyir Hacıbəylini yad edir. 1977-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Şuşa şəhərinin tarixi hissəsinin tarixi və memarlıq qoruğu elan edilməsinə qərar verildiyi, bunun da öz növbəsində abidələrin qorunması üçün mühüm addımların atılmasına imkan yaratdığı qeyd edilir. İsveçrə nəşri yazır ki, hazırda şəhərə tarixi və mədəni irsinə və təbiətinə vurulmuş ziyanın hesablanmasından sonra rəsmi Bakı Şuşa şəhərinin yenidən qurulmasına başlayıb. Mədəniyyət abidələri, dini məbədlər, məscidlər və iki kilsə bərpa olunur. Şuşaya ən yaxın beynəlxalq hava limanının yerləşəcəyi Füzuli şəhərindən iki yol çəkilir. Türkiyə və İsrailin xarici işlər nazirləri Bakıda görüşə bilər. Türkiyə mətbuatının yazdığına görə İsrailin enerji naziri Yuval Steinitz Antalya'da iyun ayında keçiriləcək diplomatik forumda iştirak etmək üçün dəvətnamə göndərilib. Bu, iki ölkə arasında münasibətlərin inkişafına yeni şans yaradı. Konkret Az bildirir ki, bu barədə AKP-yə yaxınlığı ilə tanınan T-Dali Sabah xəbər yayıb. Türkiyə nəşri bildirir ki, Azərbaycanın belə işlərdə ciddi uğurları var. Belə ki, 2016-cı ildə Rusiya ilə Türkiyə arasında yaranmış problemin həllini Azərbaycan töhfə verib. ABŞ və Rusiya Müdafiə Nazirliklərinin ali məqamlı təmsilçiləri də Bakıda bir araya gəlib. NATO baş katibi də dəfələrlə Bakıda olub və müxtəlif xarakterli danışıqlar aparıb. Bütün bunlara istinadən demək olar ki, Bakı danışıqlar aparmaq üçün son dərəcə münasib yerdir. Türkiyə və İsrail Xarici İşlər Nazirlərinin görüşü üçün də bu ünvan cəlb edicidir. Tedali Sabah xatırladı ki, rəsmi Bakı ilə Ankara 2010-cu ildən bəri bir sıra üçtərəfli əməkdaşlıq mexanizminin yaranmasına nail olub. Bu sırada Azərbaycan-Gürcüstan-Türkiyə, Azərbaycan-Türkiyə-Pakistan-Azərbaycan-Türkiyə-İran və Azərbaycan-Türkiyə-Türkmənistan əməkdaşlığı yer alır. Yaranacaq Azərbaycan-İsrail-Türkiyə üçtərəfli əməkdaşlığı da ortada olan müəyyən problemləri aradan qaldıra bilər. O da maraqlı ki, bu məlumat Bakıda fəaliyyət göstərən Beynəlxalq Əlaqələrin Analizi Mərkəzinin rəhbərliyi tərəfindən Türkiyə nəşrinə təqdim olunub. Onu da qeyd edək ki, bu mövzu son günlərdə Türkiyə mediasında sıx-sıx gündəmə gəlir. Əlbəttə, bu təsadüf kimi dəyərləndirilə bilməz. Xüsusən AKP-yə yaxınlığı ilə tanınan media orqanlarında bu səfkili xəbərlərin getməsi Türkiyə-İsrail münasibətlərinin tezliklə çözüləcəyinə dair ümidləri artırır.